Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edir. Fevralın 27-sinə olan məlumata görə Kiyevdə vəziyyət stabildir. Paytaxt tamamilə Ukrayna ordusu və müdafiə qüvvələrinin nəzarətindədir. Yeni Sabah.az xəbər verir ki, bu barədə Kiyev şəhər dövlət administrasiyası rəhbərinin birinci mavini Nikolay Povoroznik məlumat verib. Bununla belə gecə saatlarında paytaxtda təxribat qrupları ilə bir neçə toqquşma olub. Kiyevdə vəziyyətin sakit olması faktını telekanallardan birinin efirində Ali Radanın Kəşfiyyat Komitəsinin Dövlət Təhlükəsliyi və Müdafiə üzrə Alt Komitəsinin rəhbəri Fyodor Venislavski də təsdiqləyib. Avropa Birliyi və NATO daxildən çürüyən qurumlardır. Bunları çox böyütmək olmaz. Bunu Rusiya Prezidenti Vladimir Putin Ukraynada aparılan geniş miqyaslı əməliyyatları şərh edərkən deyib. Bu bizim daxil işimizdir. Əsas prioritetimiz təhlükəsizlik məsələmizdir. Biz Türkiyənin səmimiyyətini bilirik, lakin NATO-nun yanaşmasının yaxşı niyyətli olmadığını görmüşük, deyə Putin qeyd edib. Ukrayna bütün parametrləri ilə Rusiyadan qat-qat zəif ölkədir. Rusiyanın arsenalında nələr yoxdur ki? Qanatlı, ballistik, hipersəs raketlər, 5-ci nəsil qırıcılar, hava kosmik qüvvələri, dünyaya meydan oxuyan Putinin öyündüyü, analoqu olmayan silahlar və s. Ukrayna isə əsasən Sovetdən qalma köhnə nəsil hərbi texnika ilə müqavimət göstərir. Ona görə də Rusiya ordusunun ən qısa müddətdə hədəfinə çatacağı gözlənirdi. Barbarossa planı alınmadı. Hitler ordusu 8 həftəyə Moskvaya girməli idi. Rusiya ordusu isə 48 saata Kiyevə. Hitler ordusunun qarşısı kəsildi, ləngidi və bununla da Rusiya bataqlığında batdı. Rusiya ilə də eyni ssenari baş verir. Kiyevə nəzərdə tutulan vaxta çata bilmədi, ləngidi və başlandı. Tarix təkrarlanır, sadəcə hər dövrün öz tələbləri ilə. Putin Rusiyası nəyi nəzərə almamışdı? Rusiyada heç kəs düşünmədi ki, Ukraynada adi mexanizator körpünü partlatmaq üçün kamikatsiyeli edəcək. Əliyalın tankların önünə çıxanları, zirehli maşınları durdurmaq üçün mülki əhalinin yolun ortasında dayanacağını Rusiya gözləmirdi. Rusiya Müdafiə Nazirliyi Kremlin saytı da daxil olmaqla əsas xəbər agentlikləri daimi kiber hücum altındadır. Ciddi şəkildə informasiyasızdır. Paralel olaraq, qərb kəşfiyyatı olduqca mühüm məlumatları bölüşür. Rusiya əslində hücumla bağlı dəqiq tarixi verməyə nail olan ABŞ liderinin açıqlamasından sonra şübhələnməli idi. Əgər ən məxfi məlumatsızdırsa, acı aqibət qaçılmazdır. Rusiya Ukraynanın partizan savaşı ənənəsini utdu. İllərlə faşistlərə qarşı gizli döyüşən qardaşının üstünə gedəndə bunu nəzərə almalı idi. Kreml Ukraynalı komandanların Rusiya hərb maşınının içində yetişdiyini, Rus ordusunun cikindən bikinə kimi hər şeyi bildiyini yadından çıxartdı. Rusiya hücum edənlərlə hücuma məruz qalanların eyni xalq olduğunu, şəhərlə girəndə ruslarla mülki insanların diyaloqu, bu diyaloqun rus əsgərlərə psixoloji təsiri mütləq əvvəlcədən düşünülməli idi. Pentagon deyir ki, Rusiya sərhəddəki 150 minlik ordunun tam yarısı ilə hücuma keçib. Şimaldan 30 min, cənubdan da bir o qədərinə nəzərə alsaq, bu ordu 290 minlik müdafiə qüvvələri ilə müqayisədə çox azdır. Ərazi isə həddən artıq böyük. 600 min kvadrat kilometr ərazinin hər yerinə ballistik, qanatlı raketlər ata bilərsən, ancaq ərazini tutmaq quru qoşunlarının işidir. Piyada alayları müharibənin onurğa sütunudur. Əskərin ayağı dəyməyən torpaq sənin deyil. Bu qüvvə ilə Ukraynanı ələ keçirmək imkansızdır. Hələ şəhərlərdəki partizan savaşları, hələ küçə döyüşləri var. Axı Ukrayna 1941-45-də də bu dəhşətlərdən keçmiş və Almaniyanın ilk, ən qüvvətli zərbəsini qəbul etmiş ölkədir. Bunu necə nəzərə almamaq olardı? Barbarossa planı dayandı, Boris planı başladı. Rusiya bunları nəzərə almamışdı, ancaq ABŞ Britaniya hər şeyi hesablamışdı. Onlar ən xırda detallarına qədər düşünüblər. Ona görə Putini bu savaşa təhrik, Rusiyanı bu dəhşətli səhvə məcbur etdilər. Putini Suksvanga saldılar, Barbarossanı durdurdular və Boris planı başladı. Putin Zelenskini siyasətçi, cəsarətli insan saymırdı. Onun haqda öz sahəsində bacarıqlı insan, yəni yaxşı aktyor, klon kimi düşünmək Putinin ən böyük səhvi oldu. Bu aktyor əsl aktyora çevrilib. Hətta Putinə danışıq çağırışı edəndə də Zelenski aktyorluq edirdi. Zelenski qərbə inanılmaz mesaj verdi və qərb bu siqnalı göydə tutdu. Zaten hazırlanmış ssenaridir. Ukrayna zərbələrə 2 gün dözdü mü? 48 saat bitdi mi? Başlarını və Zelenskiyə görüşə getməyə imkan vermədilər. Rusiyaya qarşı ən ağla sığmaz, ən inanılmaz tədbirlər alınır. Ukraynaya külli miqdarda maliyyə, silah yardımı, hərbi dəstək gəlir.
Rusiyanın Putin başda olmaqla hər bir şəxsinə sanksiyalar tətbiq edilir. Rusiya banklarının əməliyyat aparmasını dayandırmaq üçün Beynəlxalq Bank əməliyyatı sistemindən çıxarılmasına başlanılıb və bugün artıq qərar qüvvəyə minəcək. Avropa Birliği ölkələri Rusiya ilə hava məkanını bağladı. Rus oliqarxların aktivləri dondurulur. Investor kimi onlarla bütün əlaqələr kəsilir. Rusiya sözün bütün mənalarında çökdürülür. Hətta texnologiyalara əl çatımlığı məhdudlaşdırılır. Putin o qədər arxain idi ki, hətta ordunun təchizatını nəzərə almamışdı. Budur, orada qidada çətinlik çəkir, yanacaq çatmır və uzun yolla göndərilən yanacaq kolonları yoldaca məhv edilir. Ukrayna yanacaq daşıyan kolonlar haqda əhalidən məlumat aldıqdan sonra hərəkətə keçdik, deyir. Rusiyanı ələ salıblar lap. Məyər görünmürmü ki, bu Ukraynadakı hər qum dənəsini nəzarətdə saxlayan qəp sputniklərinin məlumatıdır. Zelenski, Putinin ələ saldığı aktyor informasiya işini də əyalı qurub. Adam zaten ictimaiyyətlə iş qurmağın ustasıdır. Bütün komandası bu şəbəkəyə qoşulub. Bütün sosial şəbəkələri bu istiqamətdə aktivləşib. Rusiya bunları da gözləmirdi. Rusiya hava, dəniz və qurudan bütün qüvvələri ilə hücuma keçməklə bütün hərbi sirlərini ortaya qoydu. Rusiyanın əsir düşən əsgərlərinin qənimət kimi götürülən texnikasının görüntüləri sosial şəbəkəni başına götürüb. Budurmu dünyanın ən qüdrətli ordusu, deyə artıq bu ölkənin özündə belə bəzi siyasətçilərin əsəbi reaksiyaları müşahidə edilir. Nəticə necə olacaq? Yazmışdıq və demişdik. Putini Ukrayna bataqlığına zorla çəkdilər, tələyə saldılar. Bütün hərbi sirlərini ifşa etdilər və bu bataqlıqda Rusiyanı çöktürmək üçün bir anda gözləmədən ən ağır zərbələrə başlayıblar. Rusiya tora düşdü. İki qardaş xalqın qanı üzərində böyük bir hilə baş tutdu. Rusiyanın Ukraynaya hücumunun başlaması fonunda NATO-nun baş katibi Jens Stoltenberg NATO-nun çəkindirmə və müdafiəsini daha da gücləndirmək, o cümlədən Şərqi və Cənub-Şərqi Avropada yeni NATO döyüş qruplarının yaradılmasını nəzərdən keçirmək üçün seçimlər hazırlamaq planlarını açıqlayıb. Fransa Batikyanı ölkələr və Polşadakı ittifaq qüvvələrinə əlavə edərək Ruminiyada döyüş qrupuna rəhbərlik edə bilər. Bu cür hərbi mövcudluq NATO-nun şərt cinahı boyunca Rusiyanın müdaxiləsinin qarşısını almağa xidmət etsə də bunun əlavə dəyər olacaq. Rusiya qoşunlarının Ukraynaya yeridilməsini icazə verməkdənsə bu sərhədlər boyunca onları sıxışdırmağa imkan yaradacaq. Prinsipcə, NATO Rusiyaya ikinci cəbhələr perspektivi ilə meydan oxuya və onun aktivlərini Ukraynadan uzaqlaşdırmağa məcbur edə bilər. Bununla belə qeyd olunan fikir mübahisəlidir. Rusiyanın zəifliklərindən ikinci cəbhələr vasitəsilə istifadə etmək avşin alətlər dəstinə aiddir. Oxşar imkanlar Çinin Tayvan üzərində nəzarəti qurmaq niyyəti ilə bağlı rol oynaya bilər. Bununla belə, hazırki strateji yanaşma əsasən rəqiblərin davranışlarına zəif təsir edən sanksiya rejimləri və ya Abşın Ukrayna və ya Tayvanın özlərinin müdafiəsi üçün qeyri-müəyyən planlarından ibarətdir. Amerika və müttəfiqlərin iştirakı ilə əlavə cəbhələrin yaradılması düşmənin xərclərini daha da artıracaq. Əgər Rusiya və ya Çin beynəlxalq sərhədləri pozarsa, onlar başa düşməlidirlər ki, öz sərhədləri də pozula bilər. Müharibə siyasətin başqa vasitələrlə aparılan davamıdır. Qərb sərt diplomatiya, ciddi iqtisadi sanksiyalar və hər iki regionda etibarlı hərbi mövcudluqla Pekin və Moskvanın gələcək avanturizmdən çəkinməsinə töhfə verə bilər. Bununla belə əgər ABŞ siyasətçiləri Rusiya və ya Çin müdaxiləsinə cavab olaraq güc tətbiq etməli olduqlarına qərar versələr, o zaman Vaşinqtonun qəbul etdiyi risklər eyni dərəcədə aqressiv strategiya tələb edəcək. Xüsusən nəzərə almaq lazımdır ki, Rusiya quruda Çin hava və dənizdə aparılan müharibələrlə bağlı ciddi təcrübə əldə edib. Çox güman ki, sadəcə çox olan və geniş təchizat xətləri ilə ABŞ qüvvələri düşmənlərin gücünü məhv etmək vasitəsinə ehtiyac duyacaq. Tarixən müharibələrdə bir çox dövlətlər ikinci cəbhə açmaqla təcavüzkar dövləti çoxsaylı teatrlarda vuruşmağa və gücünü bölüşdürməyə məcbur etməklə qalib gəlib. Bu, Almanyanın şərqdə qırmızı ordunun irəliləyişlərinə cavab olaraq Normandiya işğalı ilə üzləşdiyi və Yaponiya imperiyasının qitədə Çinlilərə və Sakit Okean adalarında Amerikalılara qarşı döyüşdüyü İkinci Dünya müharibəsindən qalan dərsdir. Napolyon Fransası eyni şəkildə İngiltərə və Rusiyanın kampaniyalarının birləşməsinə, eləcə də İspaniya və başqa yerlərdə yerli üsyanlara tab gətirdi. Amerika vətəndaş müharibəsi zamanı şərqdə və qərbdə bir çox cəbhələrdə döyüşlərin aparılması konfederasiyanın məğlubiyyətinə kömək etdi. Moskva və Pekinin risk qiymətləndirməsini dəyişmək üçün Vaşinqton ikinci cəbhə perspektivini masaya qoymalıdır. Birləşmiş Ştatlar 1945-ci ildən bəri iki cəbhədə böyük müharibə aparmayıb. Belə bir strategiyanı bir araya gətirmək və onu həyata keçirmək ABŞ-ın hərbi imkanlarının tam öhdəliyini nəzərə almasaq, potensial tərəfdaşlarla ciddi planlaşdırma və mürəkkəb diplomatiya tələb edir.
aşağıda Rusiya ve Çin'e karşı ikinci cephe kampanyasının necə görünə biləcəyi ilə bağlı bəzi fikirlər təklif edilir. Lakin ilk növbədə ABŞ hökuməti və hərbi dairələri, eləcə də müttəfiqləri və potensial tərəfdaşları daxilində belə bir strategiyaya dair müzakirələr aparılmalıdır. Rusiya indi Ukraynaya hücum edib və Moskva itkilərini artırmaq üçün planlar hazırlana bilər. Onun hücumu şərqdən Donbas bölgəsi və şimaldan Belarus ərazisi ilə həyata keçirilir. Moskvanın hədəfi Kiyevin işğalıdır. Ukrayna qüvvələri təsirli müqavimət göstərir, lakin onlar böyük təzyiq altındadır. Bu böhranlı vəziyyətdə ABŞ qüvvələri Ukraynanın cənubundakı Kırımın Rusiya tərəfindən ilhaqına etiraz etməlidir. Beynəlxalq ictimaiyyətə gəldikdə isə Kırım Ukraynanın bir hissəsi olaraq qalır. Buna görə də belə bir kampaniya legitim strukturun bərpası demək olardı.